Burada hazırlaşmağın mənim üçün ən böyük deməli üstünlüyü odur ki, həqiqətən də burada sanki bir disiplin var. Buranın necə deyim, qoyduğu o qayda, qanun, o disiplin həqiqətən də mənim ən çox sevdiyimdir. Yəni mənə gəlir ki, bu kursun bu qədər keyfiyyətli olmağının birinci səbəbi budur. Time-ı seçməyimin növbəti bir səbəbi isə inamdır. Bu kursun həqiqətən də nəticələrinə, bu kursun özünə məndə bir şuur altı bir inam formalaşdırmışdım özümdə və gəldikcə görürdüm ki, yanılmıram da, çox böyük inamla gəlmişdim ki, bu kursa mən buradan qapıdan içəri girənlə bilirdim ki, buradan yüksək nəticə əldə etmiş müəllimlərdən biri olaraq ayrılacağam. Həqiqətən də başa düşdüm ki, nə qədər şeylər var ki, müəllimliyi ilə bağlı, metodika ilə bağlı mən doğrudan da onları bilmirmişəm və burada onları çox qəşəng, aydın şəkildə dərk eləyə biləcəyim və inanıram ki, bir də unutmayacağım şəkildə öyrəndim. Məncə, time-ın ən böyük fərqi və bunlardır. Time-dən hazırlaşmanın təbii ki, bir çox üstünlükləri var. İlk öncə time tətbiqində, məsələn, hər bir dərsin ayrıca izahının verilməsi, hər mövzunun izahının verilməsi, hər mövzuya aid testlərin, sınaqların keçirilməsi bu müdavimlər üçün hər şeyi daha əlçatan edir. Onların, belə deyək, bizim işimizi daha asanlaşdırır bu cür sistem olması. Time-də hazırlaşmağın fərqi, ilk öncə onu deyə bilərəm ki, time-də yəni hər kəs istəyir müəllim heyəti olsun, istəyir işçi heyəti olsun. Burada xoş əhval-ruhiyyə var, hamı burada pozitivdir və burada ən önəmlisi də ki, peşəkar müəllimlər işləyir. Yəni, mən hər kəsə məsləhət görürəm ki, time-də hazırlaşsın. Time-də hazırlaşmağım da ən böyük fərqi. Məsələn, mən lazım olanda, xanım əməkdaşları yazanda o dəqiqə geri dönüş edirdilər. Yəni, nə sualım olsa, nə problemim olsa, nə vaxt yazsam, anındaca geri dönüş almışam. Yəni, time-də hazırlaşmağın fərqi də odur ki, işlərini çox professional görürlər. Yəni, gözlüyün sorular, belə məsələlər yoxdur. O, mənim çox xoşuma gəldi. Yəni, yaxşı ki, mən bu il 2 yaş daha əvvəlləri tanıyardım, yaxşı ki, mən bu il time-i tanımışam və time-in müdavimi olmuşam. Time-də hazırlaşmanın fərqi odur ki, bizi lazımi resurslarla təmin edirlər. İstədiyimiz vaxt e-time tətbiqində girib istənilən videonun, əvvəlcədən çəkilmiş video dərslərin izahına qulaq asa bilirik. Əgər dərsə qoşula bilmiriksə, o bizə çox kömək eləyir. Və istənilən mövzu haqqında da çoxlu tapşırıqlar, sınaqlar yerinə yetirib daha təkmilləşə bilirik. İlkin mənim tanımaq mənim üçün çox xoş oldu. Əvvəlki illərdə biraz, yəni digər müəllimlər ki, mən də deyirdim ki, bu kurikulum nəyə lazımdır, bu əlavə bir şeydir, əlavə problemdir. Amma iki məndən hazırlaşanda mən bildim ki, necə müəllim olmaq olar, uşaqlara necə yanaşmaq olar. Yəni, mən öz üstümdə də inanıram ki, daha çox işləyəcəm bundan bağlı. Yəni, kurikulum sevdirdi mənə. Bir də ki, dərslərin Zoom-la keçirilməsi, yəni birə-bir iki müəllimlə kontakt olmaq çox daha yaxşıdır da. Yəni, sadəcə dərslərini deyib getsin, biz sadəcə qulaq asaq, belə olmadı. Yəni, birə-bir bizə suallarımızı da verə bilirdik. Yəni, istədiyimiz an ilkin müəllimlə əlaqə qura bilirdik. Dərslərimizdə suallarımızı verirdik, hər tərəflə bizə izah edirdi. Bu da daha çox öyrənməyimizə səbəb olurdu. Həm Aysel müəllimizə, qrup yoldaşlarımın əksəriyyəti Aysel müəllimin müdavim olub və mənə tövsiyə elədilər. Bu formada Aysel müəllimlə hazırlaşmışam və peşman deyiləm. Növbəti il üçün hazırlaşanlara ilk növbədə uğurlar arzu edirəm. Məncə, Şölə müəllimənin bizə öyrətdiyi bütün texnikaları dünən imtahan elədim və hamısı da, sağ olsun Şölə müəllimə, həqiqətən onlara bizə öyrətdiyinə görə hamısı da düpbədüz çıxdı. Ən böyük fərqi odur ki, o birinci bizə, belə necə deyim sizə, o bizi birinci mənəvi rahatlatmışdı, birinci bizə psixoloji hazırlamışdı imtahanı. Hər tərəfli asan da ola bilər, çətin də ola bilər. Yəni, o imtahanın hər bir üzün bizə göstərməyə çalışırdı. Çətinliyin də, asandığın da, hər şey, yəni ki, nəticə elə də ola bilər, belə də ola bilər. O bizi sanki psixoloji həqiqətən hazırlamışdı. Onun birinci belə bir möhtəşəm bir psixoloq kimi bizlə davranmağı, yanaşmağı mənim çox xoşuma gəldi. İkinci ən böyük sevdiyim cəhət isə odurdu ki, o ən çətin situasiyalardan bizə necə asanlıqla çıxmaq olar, onları necə özünküləşdirib, öz başa düşəcəyin formaya gətirib o suallara cavab tapmaq olar, bunları öyrədirdi. Sonra motivasiyasıdakı həqiqətən çox pozitiv müəllimədir. Onun dərsinə girəndə mən yorulmurdum. Yəni, 2 saatə yaxın biz dərsdə olurduq. Mən o dərsdən çıxanda qətiyyən, çünki adətən metodik adamı yorur, uzundur, materiallar ağırdır. Heç yorulmurdum. O 2 saat, o 1 saat yarım hardan gəlib, hardan gedir bilmirdim. Heç dərsin qurtarmağını istəmirdim. Və bir də mən onu mütləq qeyd edirəm ki, Şölə müəllimənin əyani və distant onlayn dərslərinin heç bir fərqi yoxdur. Onun onlayn dərslərində sanki əyandakı kimi disiplin, otururdum belə stul arxasında, sanki bu dəqiqə mənə dərs soruşacaq, əlim göydə olmalıdır.
cavablara, suallara cavab verməliyəm. Belə bir, yəni ki, necə deyim, şərait yaratmışdı bizim üçün. Və şölə müəllimənin bir üstünlüyü də odur ki, utanmadan, öz səhvlərimdən belə necə deyim, çəkinmədən ondan soruşurdum ki, müəllimə, burada bunu başa düşməmişəm, burada bunu. Çünki bilirdim ki, yargılamadan, sorğulamadan bizim suallarımıza cavab verəcək. Özdə elə cavablar verirdi ki, heç bundan sonra yəni bir 10 il imtihana girməsəm də o cavablar çox məmnunumdan çıxmaz. Sağ olsun şölə müəllimə, təşəkkür edirəm. Həqiqətən yaxşı ki, onun kimi bizim gözəl metodistlərimiz, müəllimlərimiz var. Aysel müəllimə çox gözəl müəllimədir. Onun ilk dərsdən belə onun o xoş aurası, gözəl aurası, müsbət pozitivliyi bizə xoş təsir etmişdi və çox həvəsləndirir dərslərə Aysel müəllimə. İstənilən vaxtda Aysel müəllimə ilə əlaqə saxlamaq olar, hər zaman da anında geri dönüş edir. Şöhrə müəllimə ilə hazırlaşmağın fərqi, onu deyə bilərəm ki, ümumiyyətlə, əvvəlcə şöhrə müəllimə həqiqətən çox yaxşı müəllimədir. Yəni, öz tədris etdiyi fənni metodikamı çox yaxşı bilir, çox yaxşı tədris edir. Bundan əlavə, şöhrə müəllimə daim öz müdavimlərinin yanında durur, arxasında, onlara daim dəstək, stimul verir. Yəni, belə, şölə mənim fərqi bunu deyirdim. Növbəti il üçün hazırlaşanlara ilk növbədə uğurlar arzu edirəm. Məncə, ən mühümü birinci insanın məqsədinin olmasıdır və məqsədinə inanmalıdır, çatacağına inanmalıdır. Planlı şəkildə çalışmaq lazımdır. Çox çalışmaq yox, mənim üçün daha önəmli olan effektli çalışmaqdır, planlı çalışmaqdır. Hər kəsə uğurlar arzu edirəm, özlərinə inansınlar, hər şey yaxşı olar məncə. Növbəti il müqə hazırlaşan müəllimlərə, müdavimlərə tövsiyə edə bilərəm ki, iki məsələyə diqqət etirsinlər ki, ilk öncə müəllimlərini düzgün seçsinlər, çünki düzgün müəllimini seçimi imtihanda yüksək nailiyyət qazanmağa, bilavasitə təsirinin ən önəmli şeylərdəndir. İkincisi də ki, əgər yüksək nailiyyət əldə etmək istəyirlərsə, qarşılarına məqsəd qoysunlar və o məqsədə inanclı bir şəkildə davam olaraq irəliləsinlər və əmin olsunlar ki, hər şey yaxşı olacaq. Ən birinci tövsiyəm məqsəddir. Qarşına məqsəd qoymaq, həqiqətən, məqsəd yönlü insan olmaq bu həyatdan gözəl bir şeydir. Qarşılarına məqsəd qoysunlar, özdəki məqsədlərin həmişə yuxarıdan getsinlər. Yəni, heç vaxt deməsinlər ki, 50 yığın bəsimdir, 60 yığın bəsimdir, o söz heç vaxt deməsinlər. Hər şeyin həmişə ən yüksəyini arzulasınlar. Sən nə qədər yüksək arzulasan, o qədər sənin üçün yaxşı qapılar açılacaq. Birinci tövsiyəm odur ki, məqsədlərini, belə gözləntilərini özlərindən gözləntilərini yüksək qoysunlar və məsuliyyətli olsunlar. Bugün oxumuram, sabah oxuyaram, ya imtahana az qalmış oxuyaram, bunlar mifdir. Hazırlaşsınlar. Yəni, həyatlarının heç olmasa ən azı bir 6 ayın bu imtihana həsr eləsinlər. Hər bir şey qoysunlar bir tərəfə bu 6 ayına. Mən özümdən yəni götürürəm. Hər bir şey qoysunlar bir tərəfə, atsınlar arxa plana. Sırf buna fokuslansınlar, oxusunlar, təkrar çox eləsinlər. Təkrar o qədər mənə kömək oldu imtihanda. Əsas da mən dil ixtisasım dil müəllimidir. Məsələn, sözlərin, ifadələrin dayanmadan təkrarı. Ucu bilsiz məndə artıq o, necə deyim, vərdiş alınır ki, avtomatikləşmişdir məndə, vərdiş alınır, keçmişdir. Gözümün qabağına gələrdi bütün sözlər. Özlərinə qarşı məsuliyyətli olsunlar, disiplinli olsunlar, hər şeyi müəllimdən gözləməsinlər ki, hə, mən kursa gedirəm, ya müəllim yanına gedirəm, 100% nəticəm 100 olacaq. Yox, bu iş 50-50-dir, 50% kursun müəllimi rolu da varsa, 50% insanın özündən asılıdır, daxilindən asılıdır, yəni məqsədindən asılıdır. Özlərinə qəşəng cədvəl qursunlar, rejimlə çalışsınlar və uğursuzluq o heç vaxt onları ruhdan salmasın. Çünki mən olub ki, imtihana az qalmış, nə qədər sınaqlar oldu biz. Orada məsələn, mən heç vaxt belə nəticə göstərmirdim, açığı deyim ki, yəni ürəyimə açan nəticə göstərmirdim. Amma bu məni bir qram ruhdan salmırdı. Əksinə, biraz da məni belə rezgi səmək, yəni oxumaq saatlarımı artırırdım, yatmaq saatlarımı azaldırdım, yuxu saatlarımı azaldırdım. Və çox şükürlər olsun ki, gedib imtihanda bunların hamısı nəticəsini gördüm. Əzimkar olsunlar, məqsədli olsunlar, heç bir səhv, heç bir uğursuzluq heç kəsə ruhdan salmasın. Gələcəkdəki bütün müdavimlərə uğurlar arzulayıram. Bir gənc müəllimə kimi tövsiyəm odur ki, müəllimlər öz üzərində çalışsınlar hər zaman. Yəni, müəllimin verdiyi tapşırıqlara yetinməsinlər. Hər zaman öz üzərində də bir özlərinə uyğun dəyərləri qatsınlar və daha çox qabağa getsinlər. Yəni, aldıqları tapşırıqlarla yetinməsinlər. Öz üzərlərinə 40% müəllimdən asılıdırsa, 60% bizim özümüzdən hər şey asılıdır. Müəllimlərə tövsiyəm odur ki, yəni təbii olaraq hər birimiz əziyyət çəkirik, oxuyuruq. Bir ürəkdən çox istəsinlər. Yəni, var güclərini oxusunlar. Yəni, hər birimiz oxuyuruq, bilirəm ki, müəllimlər də əziyyət çəkirlər. Biraz da özlərinə güvənsinlər. Bu il keçən ilklərdən fərqli olaraq, mən 3-cü ildir şansımı sınayırdım da. Bu il əvvəlki illərdən fərqli olaraq
imtahana girəndə fikirləşdim ki, mən çıxacağam, müsahibə verəcəm. Yəni, o qədər özümə güvənirdim ki, bu il. O güvənlə getdim. İmtahandan 2 saat, 3 saat sonrasında fikirləşdim ki, mən neyinəyəcəm? Öz güvənli getdim və çalışdım imtahanda həyəcanımı idarə edeyim. Özünü idarə güclü olanda, özünüzü idarə edəndə çox daha yaxşı olur. Əvvəlki illərdə elə bir az daha həyəcanımı idarə edə bilməmişdim. Bu il inanıram ki, mənimlər də həyəcanlarını idarə eləsələr və ürəkdən çox istəsinlər, yəni Allahdan istəsinlər, Allahın ətəyinə yapışsınlar, çoxlu dua eləsinlər ki, Allahım, təbii ki, xeyirlidirsə hər kəs üçün olacaq. Xeyirlisini istəsinlər, o ayrı məsələ. Allahdan çox istəsinlər, çox oxusunlar. İnanıram ki, yəni mənimlər üçün yaxşı olacaq, amma imtahanda özünü idarə ən vacibidir. Mənimlər də uğurlar arzulayıram. İnşallah ki, onlar üçün də yaxşı olacaq.